Kürdəmirdə piyadanı vurub qaçan sürücü təslim oldu. 57 yaşlı Kürdəmir Pambıq Açıq Səhmdar Cəmiyyətində çilingər işləyən Möhkəm İbadov hadisəni törətdiyini itiraf edib. Faktla bağlı Kürdəmir rayon polis şöbəsində Cinayət Məcəlləsinin 263.2 yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarını pozma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb, istintaq aparılır. Xatırladaq ki, hadisə Ağsu Kürdəmir İmişli yolunun 33-cü kilometrliyində rayonun Atakişli kəndindən keçən hissəsində qeyd alınıb. Həmin kəndin sakini 31 yaşlı Talih Sehraboğlu Mahmudov yolu keçmək istəyən zaman sürətlə hərəkət edən naməlum avtomobil onu vurub. Talih Mahmudov aldığı xəsarətlərdən elə hadisə yerindəcə dünyasını dəyişib. Onun meydi müayinə edilməsi üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin Kürdəmir rayon şöbəsinə təhvil verilib.